Dünyada heç bir devlət Əli Xameneyinin anım mərasimini keçirmədi. Devlət səviyyəsində. Bəli, aşirətlər, hansısa xalq, toplum, məscid keçirənlər oldu. Amma devlət səviyyəsində İlham Əliyevdən başqa heç bir devlət Əli Xameneyiyə anım mərasimi keçirmədi. Amma İlham Əliyevin göstərişi ilə İlham Əliyev qadınlı, kişili, ayrı-ayrılıqda Şeyxülislam başda olmaqla Əli Xameneyiyə anım mərasimləri keçirildi. Qorxusundan Mir Şahindən tutmuş İranı gecə-gündüz söyən, təhqir eləyən, tənqid eləyən Mir Şahindən tutmuş İranı söyən İlham Əliyevə qədər hamısı İrana məddahlıqla məşğuldur, yaltaqlıqla məşğuldur. Əlbəttə ki, Sepah bunları bağışlamır, bağışlamayacaqlar. Bu ərəfədə daha zərbə gec vurulsun deyə İlham Əliyev bu yaltaqlığı edir, özü də bilir ki, Sepah bağışlamayacaq. Və İlham Əliyev bugün ortaya atdı ki, təyyarəyə təzminat ödənəcək. Buradan deyirəm, təyyarəyə heç bir təzminat ödənməyəcək. Sadəcə İlham bu xəbərləri İlham Əliyev yayır. Rusiyanın münasibətlər düzəldi deyir. Amma sadəcə İlham Əliyev çox böyük öhdəliklər qarşılığında Putin administrasiyasından xahiş edib ki, Sepahdan İlhamı barışdırsın. Bunun Putin səviyyəsində yox, 3-cü, 4-cü liqa səviyyəsində, bəlkə də Xarici İşlər Naziri də yox, Xarici İşlər Naziri Lavrovun mavini səviyyəsində baxarıq, çalışarıq deməsi bizim mediaya Rusiya ilə Azərbaycan barışdı, buzlar əridi, İlhamın qələbəsi, təyyarəyə təzminat ödəyəcək. Rusiya belə sizə yalan informasiyalar verdilər. Amma gerçək elə deyil. Gerçək çox böyük öhdəliklər götürdü İlham Əliyev. Hər şeyə hazıram, sadəcə məni Sepahdan barışdırın. Onlar da 3-cü, 4-cü liqa adamlar, dərəcəli adamlar dedib baxarıq, Putin yəqin kəlli eləyər, baxarıq. Belə ərəfədə belə deyilməsi lazımdır. Dahası, qorxaqlığın həddi, hüdudu bununla da bitmir. Gecə-gündüz polis şöbələrində şiyələrin saqqalını kəstirən İlham Əliyev, şampan butulkasını dindarlara itələtdirən İlham Əliyev, indi İlham Əliyev göstəriş verir. Vilayət Eyvazova. Vilayət Eyvazov Daxili İşlər Naziri də eyni zamanda polis rəislərinə göstəriş verir. Xüsusilə Bakı kəndləri və Cənub zonasında bütün dindarları, rəhbər dindarları, aktiv dindarları çağırırlar polis şöbəsinə. Hamısından rəislər söhbət eləyirlər. Fərdi söhbət. Bir neçəsindən şəxsən danışmışam. Rəislər fərdi söhbət eləyir. Bax, söhbətin birinci məzmunu. İrana baxmayın, İranın təxribatlarına uymayın. Bir, probleminiz olsa bizə yanaşın. Dini ayinlərinizi, nə bilim, dini necə deyərlər, təbliğatınızı, hərəkətlərinizi, dini bağlılığınızı sürdürün. Yəni, bizim sizdən işimiz yoxdur. Dininizlə, imanınızla məşğul olun. Amma İrana meyl eləməyin. İranın təxribatına uymayın. Cənub bölgəsində İlham Əliyev qorxusundan bütün aparıcı dindarları, biri var o axundlar zatlar, axundlar bunların köpəyidir, o heç. Amma bir də var kənddə, məhəllədə indiyə kimi sayılmayan, indiyə kimi polis şöbələrinə salınıb döyülən dindarlar var, o Delavoy oğlanlar. Onlar indi polis şöbələri çağırıb fərdi söhbət edir. Sizlə bizim işimiz yoxdur. Dininizlə məşğul olun, amma İrana uymayın.